Türk Dilli Dövlətlərin Əməkdaşlıq Şurasının 7-ci zirvə toplantısı öncəsi Şura ölkələrinin Xarici İşlər Nazirlərinin iclası keçirilib. Sabah isə Bakıda Türk Dilli Dövlətlərin Əməkdaşlıq Şurasının 7-ci zirvə görüşü baş tutacaq. Türk Şurasının iclasında ilk dəfə olaraq Özbəkistan tam hüquqlu üzv kimi iştirak etdi. Azərbaycan, Türkiyə, Qazaxıstan, Qırğızıstan və Özbəkistanın xarici işlər nazirləri bir araya gələrək sabah Bakıda keçiriləcək Türk Dilli Dövlətlərin Əməkdaşlıq Şurasının 7-ci zirvə görüşünü müzakirə etdilər. İlk söz alan Qırğızıstan xarici işlər naziri Çingiz Aydarbekov əvvəlcə ölkəsinin Türk Şurasına sədrliyi dövründə görülən işlərdən danışdı. İclasın Naxçıvanda Türk Şurasının yaradılması ilə bağlı imzalanmış sazişin 10 illiyinə təsadüf etdiyini xatırladan Çingiz Aydarbekov Türk Şurasına sədrliyi Qırğızıstandan Azərbaycana ötürdü. Türk Şurası dövlət başçılarının Özbəkistanın quruma daxil olması ilə bağlı birgə bəyanatı sabahki samit çərçivəsində qəbul olunacaq. Ümid edirəm ki, tərəfdarımız olan Türkmənistan da Özbəkistanın nümunəsini təkrar edəcək. Bu, təşkilatın nüfuzunu daha da möhkəmləndirəcək. Türk Şurasının BMT Baş Assambleyasında və İslam Əməkdaşlıq Təşkilatında müşahidəçi statusunun alınmasında səylərini dəstəkləmək lazımdır. Bundan başqa Türk Şurasının Türkpa, Türksoy kimi təşkilatlarla əməkdaşlığı gücləndirilməlidir. Türk Şurasında fəaliyyət qarşılıqlı etimada əsaslanır. Türk Şurasının Xarici İşlər Nazirlər Şurasının iclası bərabərlik, etibarlılıq və qarşılıqlı etimad əsasında əməkdaşlığın inkişafına təkan verir. Türk Şurasının Bakıda keçirilən zirvə görüşünün kiçik və orta biznesin inkişafına həsr olunacağını bildirən Xarici İşlər Nazirinin müavini Ramiz Həsənov Türk Şurasının Macaristanda nümayəndəliyinin açılmasını əlamətdar hadisə adlandırdı. Bu nümayəndəlik təşkilatımızın Macaristanla mövcud əməkdaşlığın daha da genişləndirilməsinə, o cümlədən Avropa institutları və Avropa İttifaqı ilə əlaqələrin möhkəmləndirilməsinə xidmət edəcəkdir. Biz əminik ki, sabah dövlət və hökumət başçıları tərəfindən imzalanacaq 7-ci zirvə görüşün bəyanatı Türk Şurasının qarşılıqlı maraq kəsb edən bütün sahələrdə əməkdaşlığın daha da inkişaf etdirilməsi baxımından yüksək əhəmiyyət kəsb edəcək. Qurum daxilində bütün səylər dövlətlərimiz arasındakı iqtisadi əməkdaşlığın genişlənməsinə yönəlib. Bir müddət əvvəl biz Birgə Ticarət Palatası yaratdıq. Macaristan və Özbəkistan bugün rəsmən bu struktura qoşuldular. Bu iclasda əsas hadisə təşkilatın ilk dəfə genişlənməsidir. Özbəkistan tam hüquqlu üzv olur. Biz əminik ki, Özbəkistan gündəliyimizi daha da şaxələndirəcək. Türk Şurası dövlət başçılarının sabah imzalanacaq bəyannaməsinə Birgə İnvestisiya Fondunun yaradılması məsələsi də daxil ediləcək. Qeyd edək ki, Türk Şurası 2009-cu il oktyabrın 3-də Naxçıvanda yaradılıb. Şuranın məqsədi üzv dövlətlər arasında hərtərəfli əməkdaşlığı inkişaf etdirməkdir. Təşkilat yaranandan bəri üzv ölkələrin liderlərinin 6 iclası baş tutub. Sabah Bakıda Türk Dilli Dövlətlərin Əməkdaşlıq Şurasının 7-ci zirvə görüşü keçiriləcək. Aytən Əhmədova, Ramin İsmayılov, ATV Xəbər.